Acıdan sonra Tağıyevlərin sonraki hayatı daha məşəqqətli olur. Həyat yoldaşı Sona xanım 1938-ci ilədək Bakının küçələrində dilənərək yaşayır. Əlinə keçən pulları Zadəgan xanım şirniyyat dükanından tort almaqla qidalanır. Nəhayət 1938-ci ilin soyuq qış günlərinin birində Sona xanım Hüseyn Ərəblinskinin yaşadığı məhəllədə ovcunda bir parça quru çörək ölmüş halda tapılır. Təəssüf ki, onun məzarının harda olduğu bəlli deyil. Hacı Zeynalabdin Tağıyevin qızı Sara xanımın taliyi də anası kimi ağır olur. Bütün ömrü boyu atasının itirilmiş hüquqlarını, nüfuzunu bərpa etməyə çalışsa da nəticəsi qənaət bəxş olmur. Bu haqda Sara xanımın oğlu Zeynalabdin Tağıyevin doğma nəvəsi Alek Sarayev danışır. Bildiyiniz kimi Sara xanım atam Nikolay Sarayevlə ailə qurub. Atamın ölümündən sonra vəziyyət olduqca acınacaqlı idi. Anam bizi uşaqlar evinə verdi. Bu, bizim ilk uşaqlar evinə verilməyimiz idi. Bununla o bizi xilas eləməyə çalışdı. Bizi qardaşımla birlikdə Novosibirsk əyalətinə apardılar və müharibədən sonra anam bizi arxamızca gəldi. Bizi oradan götürdü və özü ilə Bakıya apardı. Əslində, Bakı bizim üçün ikinci uşaq evi idi. Çünki orada Sara xanım işə qəbul eləmədilər. Təsəvvür edin, yaşamağa bir otağımız, daxmamız belə yox idi. Sadəcə qohumlar bizə kömək elədi. Biz məcbur qalıb yenidən Leninqrada qayıtdıq. O, qardaşım Levi Bakıda qoydu. Məni isə Leninqrada gətirib Bibimgildə qoydu. Özü dilənirdi. Səmimi deyim, rəsmən dilənirdi. Tapdığı pulu bibim Nina'ya gətirirdi. Gətirirdi ki, mənə yemək alsın. Bir parça yağ, bir parça çörək gətirirdi. Yəni, küçədə kim ona nə verirdisə, mənə gətirirdi. Daha sonra qardaşım Bakıda baxımsız qalmasından xəbər tutub, onu yenidən Leninqrada gətirdi. Sara Tağıyevanın mövcud vəziyyəti, acınacaqlı durumu ilə bağlı dövrü mətbuatda dəfələrlə yazılar dərc olunsa da ona kömək edən tapılmır. Kinoşnas Ayaz Salayev isə onunla görüşüb haqqında sənədli film çəkməyə müvəffəq olur.